Kardeş soruşur ki bir eğer kadın hicablanmasa yoldaş onu boşamalıdır mı? Yani veyahut da kadın namaz kılmasa yoldaş onu boşamalı mı? Yani bu mesele yani mütləq rəy vermek, mütləq yani alimler bu barədə danışıblar fətvalarında. Tabii ki biz suallara cevap veren de alimlerin sözlerini nəql edirik, yoxsa biz fətva veren deyilik məsələlərə. Yani o fətva vermek hakkı da yoxdur bizde, din adına danışmaq. Çünkü həqiqətən din adına danışmaq yani alimlerin işidir, büyük alimlerin işidir. Yani onlardan nəql edirik sadece olarak. Yani belə fətvalara çox baxmışıq. Və xüsusən boşanma məsələsi çox ağır məsələdir. Ona görə alimlere yani baksan görersen ki təkfirdir, yani kimisi kafir demek, kimisi de dinden çıkartmak ve hemşinin talak meseleleridir. Bu meseleler çoxlu istifsal, çoxlu yani sual cevaba ihtiyaç olduğu için meselelerden yani danışmırlar. Veyahut da bu arada hüküm vermirlər. Bilər ki, yani gidin bu arada qazilərin yanına, məhkəməyə gidin. Çünkü məhkəmə sorğu-sual edir, yani araşdırır məsələni. Lakin əgər qadın hicablanmırsa məsələ necədir? Bu məsələ ayrılır iki yerə. Yəni baxır birinci sən hicabsız qadınla evlənirsən yoxsa zövcən hicabsızdır mı? Yəni əgər aleykum salam tullah. Bu mən namaz qılmayan, hicab taxmayan qadınla evlənmək düzgün deyil. O baxımdan yox ki, kafirdir. O baxımdan ki, bu insan asidir. Və sən də asi qadınla evlənmə. Çünkü senin gelecekteki evlatlarının senin üzerinde hakları var. Onlar senden talep edecek ki sen onlara düzgün ana seçmemişsin. Ki onlara düzgün terbiye versin. Onların terbiyesine düzgün meşgul olsun. Bu bir. İkincisi, sen namaz kılmayan xüsusən yani. Eğer hicab takmayanla evlenmek düzgün değilse. Yani namaz kılmayanla xüsusən evlenmek nedir? Doğru değil. Yani namaz kılmır. Allah'a ibadet eden Rabbini tanımır insan. Necə oynasan aile hayatı quracaqsan. Ama eğer kişi namaz kılan değildi, ibadet edilen değildi, sonradan ibadete başladı, ondan sonra da yoldaşı yani namaz kılmır misal üçün. Bunda ne eləməlidir? Dəvət eləməlidir. Səbr eləməlidir. Və hikmətli olmalı. Və bəzən görürsən ki, qardaş özü evde Allah'ın hədlərini qorumur. Ama yoldaşından Allah'ın hədlərini qorumağı tələb edir. Yoldaşı necə ona itaat eləsin ki? Və sonra deyir ki, mənim yoldaşım falan əməl edəm. Sən özün Allah'ın hədlərini qorumursan evde. Əgər sən haqqıyla evde itaat eləyərsənsə Allah'a, demək olar ki, 98%, 99% mümkün deyil ki, sənin yoldaşın hicab taxmasın, namaz qılmasın. Əgər o kəsin ki, yoldaşı namaz qılmır və yaxud da hicab taxmır, o yoldaşını özünə qayıdır. Onun özünün problemidir. Çünki evdə Allahın hədlərini düzgün yaşamır. Allahın dinini yaşamır. Yəni 5 vaxt quru namaz. Nə Allah üçün evdə qəzəblənmək var, nə Allah üçün sünnələri evdə tətbiq eləmək var. Yəni baxırsan ki, kişinin zövcəsinin hicabı kişinin təqvasına qayıdır. Əgər kişinin təqvası nə qədər olarsa düzgün, o qədər yoldaşının geyimi şəriətə uyğun olar. Bu, yəni hara qayıdır? Təqvaya qayıdır. Amma boşamaq çox ağır məsələdir. Boşamaq üçün xüsusi alimlərə müraciət lazımdır. Məhkəmələrə müraciət lazımdır. Nə səbəbdir, nəyə görədir, araşdırılsın. Yəni boşamaq şey nədir? Ağır bir məsələdir. Ona görə ondan danışmaq çox böyük məsuliyyətdir. Bəzən görürsən ki, bəzi qardaşlar var. Bilər ki, belə qadın boşanmalıdır falan. Bu birincisi fitnə yaratmaqdır ərlə arvad arasında olan. Hansı ki, bu yəhudilərin yolu olub. Yəni onlar ərlə arvadın arasını vurmaq üçün Babildə Harut və Marutun gətirdiyi sehrlə məşğul olduqlar ki, istəyirdilər ki, ərlə arvadın arasını vursunlar. Əsl onların işi olub. Ona görə ehtiyatlı ol danışan. Ola bilər ki, o xeyirli bir qadındır. Sadəcə olaraq yəni tədricən yəni Allahın yəni hüdudlarını, Allahın qanunlarını qəbul eləyir. Sən bir söz deyərsən, gözəl bir ailəni dağıtmış olarsın o sözünə görə.
Ona görə məsuliyyətdir, danışmamaq, ehtiyatlı olmaq lazım. Yəni, danışmaq asandır, amma qiyamət günü cavab vermək çətindir. Allah bir daha olsun. Əminə çıxmayın.